Dağlı Qarabağın marionet rejiminin rəhbəri Arayik Arutunyan Şuşa şəhəri ilə vidalaşdı. Panik xalqa müraciətində Arutunyan bir gün əvvəl Azərbaycan qoşunlarının şəhərdən 5 kilometr aralda yerləşməsi barədə faciəvi bir nitq söyləməklə kifayətlənmədi və bütün ermənilər onu xilas etmək məcburiyyətindədirlər. Komandası göz yaşı dökən bir videoda çəkdi. Sanki bir Hollywood əsərindən kadrlardır. Arayik çox eybəcər şəkildə əyilib Şuşadakı kilsənin mehrabını öpür. Bu panik çağırış deyil. Arayik ancaq bunu söyləyə bildi. Bu sözləri Ermənistanda Azərbaycanın işğal edilmiş torpaqlarında və erməni diasporasında panikanın başlanması deməkdir. Sosial şəbəkələrdə hüzün çöktü. Azərbaycan qalib gəldi. Yeri gəlmişkən, video mesajın dahi senarisinə görə divardan öpərək, Arayikin güyə erməni ordusunun məhv olmuş ruhuna mənəvi təsir göstərməsi lazım idi. Amma əslində bu vida öpüşü idi. Qarabağın əsas separatçısı və qulduru Azərbaycan torpaqlarını tərk etməyin vaxtının gəldiyini başa düşdü və tezliklə həbsxanadakı divarları öpmək məcburiyyətində qala bilər.